Səfa İnşaat olarak masazır layihəmizi əziz xalqımız üçün inşa etdik. Belə ki, 3 mərtəbədən ibarət olan yüksək səviyyəli tikintimiz başa çatdı. Binamız Masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Burada mənzilləri həm təmirli, həm də təmirsiz olaraq əldə edə bilərsiniz. Təmirsiz mənzillərin nağd qiyməti 1 kvadrat metri 750 azeyn, təmirli mənzillərin isə 1 kvadrat metri 950 azeyn təşkil edir. Hələ bir də, üstəlik ilkin 50% ödəməklə təmirli və təmirsiz mənzilləri kreditlə əldə etmək imkanınız vardır. Şərtlər sadə, mənzillər isə məhduddur. Fürsəti əldən vermədən Səfa İnşaatın sizin üçün yaratdığı şəraitdən istifadə etməyə tələsin. Əlaqə nömrəsi 070 585 77 67.